Hər həftə olduğu kimi bu həftədə Relax ailə istirahət mərkəzində möhtəşəm konsert oldu. Konsert haqqında bir qədər sonra danışarıq. Həmkarım Elçinin Günel Ələkbərov ilə hazırladığı sujetə gəlin birlikdə baxaq. Müzik Relaks maksimum izdırəd super am yaxşıyam. Qız övladı dünyaya gələndən sonra efirdə az-az görünən Günel Ələkbərova, ikinci gündə artıq burdayam və aparıcı Elçin İmanov. Hal-hazırda ləqəblərdən danışmaq istəyirik. Bu gün bucudluluk bir çox mövzulara toxunacaq. İlk olaraq tamaşaçılarımızdan üzr istəyirəm, çünki onu qeyd etmək istəyirəm ki, yəni bu adları özləri özlərinə veriblər. Məsəl olaraq deyim. Son zamanlar yenidən show biznesin kəpənəyi, əjdahası, atı mövzusu gündəmə gəlib. Xəbərin var? Bəli. bəli. Bə, yəni bu siyahını artırmaq olar. Başqa kimlər var səncə? Sözüm Azaddən. <laughs> Heyvanları çox sevən, vaxtilə adının qarşısında pişik deyilən Günel bu barədə danışdı. Mən özüm özümə o ə, ləqəbi ə, belə deyək də qoymamışam ki, mənim ə, adımın qarşısında Ha, gözəl, müqəddəs bir canlı olsun. Amma, yəni bu mənim klipləmla bağlıdır. Hmm, 2000, yəni mən bunu hər dəfə qeyd edirəm, 2004-cü illər. Hüməd Rəhmətli Hikmət Məmmədovun mənə bəstələdiyi sözləri Dilara Şahid qızına aid olan Qısqanırmaq nə barədə. Bu mahnı klip çəkilmişdi və yenə rəhmətli Şahin Rəzizadə o klipi çəkmişdi. Orda elə bir obraz var idi ki, qız dönüb pişiy olur. Və həmin vaxtda ümumiyyətlə ə, Cəmiyamızdan çox günəllər var idi. Və ona görə məsələn Azərlistar günəyl, Azəri qızı günəyl, sonra da yəni bişik günəyl, yəni ona görə qaldı. Gecəsə mən hamısının adını deyirəm, amma o büstlər paxıldılar, e, ürəkləri partdir. Gecəsə mən rahat normal adları deyirəm, amma onlar o qədər paxıldılar ki, heç adamın adını da çəkmirlər. Yəni heç halısı tanımıram. Hansı Azərtən özü tanıyan yoxdur. Yani. Maraqlı söhbət davam edir. Amma öz sevdiyinə, bal azına, görbəzdən nədir qızım? Pişim, canım. Düz indi kärtənkələm zəddəmir, amma kärtənkələm zəddəmir, amma yəni Belədir. Elə bu sözləri ilə kärtənkələni sevən Xumar Qədimovaya sözaltı ismarıç göndərdi. Yəni bilirsən də kärtənkələ əslində. Anladırım, hə, yəni ki. Hə. İlana zəhər verənlərdən deyildi kärtənkə. Kärtənkələdir. -kəl adı indi o vay, o adamın hər hansı ki, o adı özü deyir ki, mən buyam. O o mənim deyil, canım. Mən bütün eee belə deyətdə. Sə söhbətlərində məni məni danışdırmada. A. -a. <laughs> təklif eləyərdim ki ümumiyyətlə bax bu bişir kimilər fəsiləsindən olan digər heyvanlar da var ki ə, misal olaraq bax gedirəm pələng var, bəbir var. Ki onlar daha gözəl səslənir. Ehtiyac oldu cənimizə nəyinə məsələ? Zaparq zətdir burası. Yəni bu təkliflərinə bax. <laughs> İstəməzsən yəni dəyişəsən. Nəyi dəyişmək? Cədimənd o ləqəbi özüm özümə qoymamışam. Yaxşı ki, ki, klipdə başqa obrazov var idi. Amma görürüşüni necə çox sevirdin ki, səndə belə e, tatı da var idi, yəni döymətdə. Hə, var idi, var idi, amma, hə, idi. amma indi artıq ki... Elzəmovun səhəsində yoxdur. <laughs> yoxdur. Yoxdur, yox. Artıq ümumiyyətlə yoxdur, yoxsa necə? Yo, var. Başqa. Amma sən də başqa çünki mən dördən də, yəni bunu mənim yaxınlarım da bilir. Yəni biz tatönü çox sevirik. Əslində abartılı sevmirəm, amma bədəninin bəzi nahiyələrində ən yəni çox gözəl görsənirsə. Məsələn qolda mı, tutaq ki, ayaqda mı, biləkdəmi. Yəni tam belə taxtını sevmirəm. Halbuki <Nəfizil üçün Nəfizil üçün müşterində> görsən heyvanlar səninə <Nəfizil üçün müşterində> çox. Gə, gə, hə. Heyvallah. Yəni ki heyvanlar çox sədaqətlilər, doğrudur. <Nəfizil üçün müşterində> Yəni insanlardan sədəqət verdik, görsün bir əlçərək verdik. İndi uşə çörəy yoxdur amma yenə də görsən gəlirlər yəni amma bizdə belə deyildə kimə çörək verirsən sənin bir də şapalaq atır. Belə heyvanlar başqadır. Bunda məyə nəzərər gələcə? Və çörəyünü verdim, yedi, hə, çıxdı gedəcək. O məni nəziyam verəcək? Mənimlə paxıllıq eləcək? Mənimlə ayağımı çəkəcək? Mənim arxamcə nədan isəcək? Yalandan üzümə nə güləcəy? Yəni Mən bundan çörək istəyəcəm. Hə, yəni bunların bir dənə üzü var da. Bunlar yalandan gülə bilmir ki Yəni, yox, imanı edə gedib bu canlı mənə nəziyan verə biləcək heç nə. Günel, neçə müddətdir susdun, susdun, bu gün nəhayət danışdın. Təbiət gözəldir. Bax, çayın şırıltısı, təbiətin o gözəl abu havası. Ümumiyyətlə, Enzo Sençay kimi sən də şeir yazmaq istəmirsən belə məqamlarda. <laughs> yox, ə, əsli, yox, ümumiyyətlə bilirsiz bu istedadlı da. Ə, məndə hələ ki belə bir istedad yoxdur. Niyə görə? Bəzən olur oturduğum vaxtda nəsə bədahətən nəsə gəlir. 2 cümlə, 3 cümlə, arxasıca gəlmir. Məndə həvəsdən düşürəm. Yəni bu Allah vergisidir. Yəni yəni mən yəni mən deyirəm. <laughs> Bəlkə mən ikinci dəfə yerə o deyir. "İkinci dəfə dünyaya gəlsəydiz, müğəyyən olardınız, olardım doğuran." Çünki mən çox sevirəm də bu sənəti, çox sevirəm. Sənətimi sevirəm, amma ailəmi sənətimdən təbii ki, çox sevirəm. Yəni onları hətta mən müqayisə etmirəm belə və müqayisə etməyi düzgün ə e, görmürəm. Daha çox şəxsi həyatınla gündəmə gəlirsən və şəxsi həyatı ilə gündəmə gələn xanım müğənnilər arasında liçancısən. Son zamanlar e, gördüyünüz kimi e, mət əfdən kənaram. E, çünki birbaşa başım, yəni özüm, evladımla yəni qarışıb, yəni Hal Hazırda bilmirəm toponluqda varam yoxsa yox. Hə. <laughs> Amma mürənnilərimiz var ki, şəxsi həyatdan fəal edirlər. Dünya aləmdə vəzliyənlərində də deyirəm. Məndə biraz sakitdir. Paradada biraz kilo almışam. Şəhərsiz məni 1 ay. 1 aydan sonra bu qızı görərsiniz. Günel in elçinlə növbəti sual-cavab mövzusu müğənninin balaca qızı Məryəm xanım oldu. Mənim üçün ıı, ana günel olmaq belə deyək də, təbii ki, birinci növbədədir mirayəli artıq mənim üçün e, ikinci planlı, üçüncü növbədə ana. Ata sizdə mən də istərdim ki, məs e, qızımız həkim olsun. Gəl səninlə elə burda elçin söhbətini bitirsin. Çünki sən gedib az sonra olacaq konsertə hazırlaşmalısan. Azərbaycan çox gözəl gülşələri var. Məs e, başqa ölkələrdə gedib çoxlu pullar tökməkləndəyil, elə biz o pulları öz vətənimizdə də belə deyək, devriyə edə bilərik. Yəni bura çox superdir. Çox məmnun qaldım və buyursunlar. Onlar da gəlsənə. Yəni mən bunu nəisə xatir demirəm. Yəni olanı görəni deyirəm. Yəni Allah şükür sizə görəsiniz. Bir sənə təşəkkür edirik. Məs bax bu gözəl məkana, ən gözəl ailə istirahət yeri olan, məkanı olan Lirik Relax İstirahət Mərkəzini seçdiyin üçün, istirahət münasib burda etdiyin üçün sənə təşəkkürümüzü bildiririk və, təşəkkür və ə, səni çox yormayaq. Yola salaq. İstirahət et. Axşam konsertimiz var. Besəllər. Mən buranı sevdim.